Hörmətli xanımlar və cənablar, əziz qonaqlar, mən sizin hamınızı Azərbaycanda səmimiyyətlə salamlayıram. Bugün Xəzər Neft-Qaz sərgisinin açılışı münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm, çünki bu sərgi ölkəmizin müasir həyatında çox önəmli rol oynayır. Və əslində bu sərgi müstəqil Azərbaycana dünyanın diqqətini cəlb edən birinci, ən önəmli addım olmuşdur. 21-ci dəfədir ki, bu sərgi keçirilir. Maraq isə sərgiyə azalmır, artır və bugün sərgidə 400-dən artıq şirkət təmsil olunur. Onlardan bəziləri ilk dəfə iştirak edirlər, bəziləri isə bizim ənənəvi tərəfdaşlarımızdır. İldən ilə sərgidə iştirak edən şirkətlərin sayı artmaqdadır və bu çox gözəl hadisədir, çox önəmli əlamətdir. Çünki Azərbaycanın neft-qaz sektoru öz imkanlarını, öz fəaliyyətini ildən ilə genişləndirir. Çünki bizim qarşımızda duran vəzifələr icra edilir, yeni vəzifələr ortaya çıxır və biz çalışacağıq ki, eyni qətiyyətlə və səmərə ilə bütün vəzifələri icra edək. Əlbəttə ki, sərginin önəmini artıran amil ondan ibarətdir ki, ənənəvi olaraq Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın prezidenti və baş naziri sərgiyə öz təbriklərini göndərirlər. Bu sərginin önəmini böyük dərəcədə artırır, çünki dünyanın iki aparıcı dövlətinin, dövlət və hökumət başçıları öz diqqətini sərgiyə əsirgəmirlər və hesab edirəm ki, dünya miqyasında bizim sərgimiz öz unikal rolunu saxlamaqdadır. Onu da qeyd etməliyəm ki, biz son illər ərzində əldə edilmiş uğurları bizim tərəfdaşlarımızla birgə əldə eləmişik. Çünki 94-cü ildə Azərbaycan haqqında dünyada təsəvvür o qədər də geniş deyildi. Azərbaycan gənc müstəqil dövlət idi və müstəqiliyimizin ilk illəri ölkəmiz üçün, xalqımız üçün çox ağır keçmişdir. Vətəndaş müharibəsi, daxili qarşıdurmalar, Ermənistanın Azərbaycana qarşı işğalçı siyasəti, iqtisadi tənəzzül, bütün bunlar bizim hamımızın yadındadır. Və 93-cü il əslində müstəqil və gənc Azərbaycan dövlətinin inkişafında bir dönüş ili kimi yadda qalacaq. Çünki o ildən başlayaraq Azərbaycan uğurlu inkişaf yoluna qədəm qoymuşdur. Ulu Öndər Heydər Əliyevin apardığı islahatlar bütün sahələri əhatə etmişdir. O cümlədən Azərbaycanın neft strategiyası məhz o illərdə müəyyən edilmişdir və bugünə qədər uğurla icra edilir. 94-cü ildə sərginin birinci tədbiri əlbəttə ki, dünyanın neft-qaz şirkətlərinin Azərbaycan iqtisadiyyatına diqqətini artırmışdır və şadam ki, bu diqqət bugünə qədər qüvvədədir. Və son 20 il ərzində Azərbaycan neft-qaz sənayesinin inkişafı üçün və dünya enerji təhlükəsizliyinə verdiyi tövhələrə görə əlbəttə ki, diqqət mərkəzindədir. 94-cü ildə ilk sərgi keçirilmişdir və ondan bir neçə ay sonra bizim bugünkü uğurlu inkişafımızı böyük dərəcədə müəyyən edən əsrin kontraktı imzalanmışdır. Bu tarixi hadisə idi. Çünki bugün təsəvvür etmək çətindir ki, əgər əsrin kontraktı imzalanmasaydı. Azərbaycanın pulu yox idi, iqtisadiyyat dağılmış vəziyyətdə idi, sənaye inkişafından söhbət gedə bilməzdi və bizim müstəqil dövlət kimi inkişaf yolumuz yalnız xarici sərmələrin cəlb edilməsindən asılı idi. Və mən bugün o vaxt bizə inanan, bizimlə işləmək arzularını ifadə edən
bütün şirkətlərə, bütün investorlara öz minnətdarlığımı bildirmək istəyirəm ki, onlar bizə inandılar, Azərbaycanın sabit, uğurlu gələcəyinə inandılar, bizim yanımızda oldular və bizimlə bərabər bugünkü reallıqları təmin etmişlər. Xüsusilə BP şirkətinin fəaliyyətini mən qeyd etmək istəyirəm. BP bizim ən böyük investorumuzdur, ən böyük tərəfdaşımızdır. 20 ildir ki, bu tərəfdaşlıq davam edir, uğurla davam edir və bugün birlikdə həyata keçirdiyimiz layihələr demək əsas verir ki, ən azı 20 il, bəlkə ondan da çox, bundan sonra da BP Sokar əməkdaşlığı, partnyorluğu Azərbaycanın və bölgənin neft-qaz sektorunun inkişafını müəyyən edəcək. Mən çox şadam ki, bizim BP kimi tərəfdaşımız var və biz birlikdə bütün layihələrdə iştirak edirik çiyin-çiyinə və bütün əsas iqtisadi və texniki riskləri də öz üzərimizə götürürük. 94-cü ildə biz yeni siyasətə qədəm qoyduq və o ildən başlayaraq bugünə qədər Azərbaycan neft-qaz sektorunda böyük uğurlara imza atmışdır. Deyə bilərəm ki, dünya tarixində bəlkə də ən qısa müddət ərzində kontrakt imzalanandan sonra ilk neftin çıxarılmasına qədər cəmi 3 il vaxt keçmişdir. Bu da dünya miqyasında rekord göstəricidir. 97-ci ildə Çıraq platformasından ilk neft çıxarılmışdır və mən yaxşı xatırlayıram o günü, o doğrudan da bir bayram günüydü. Bəlkə də çoxları o vaxt anlamırdı ki, bu nə gətirib çıxaracaq. Ancaq bugünkü reallıq, bugünkü Azərbaycanın uğurlu inkişafı məhz o ildən, o gündən başlamışdır. Və ondan sonra ardıcıl olaraq Azərbaycan öz neft və sonra qaz potensialını dünya bazarına təqdim etməyə başlamışdır. Bakı-Novorossiysk neft kəməri təmir edildi. Bakı-Supsa neft kəməri tikildi ki, ilk dəfə olaraq Xəzər dənizi Qara dənizlə neft kəməri ilə birləşdi. Ondan sonra Bakı-Tbilisi-Ceyhan neft kəməri tikilmişdir. Bu da tarixi hadisə idi, çünki bugün əgər o kəmər olmasaydı, Azərbaycan öz neft və ondan sonra qaz potensialını dünya bazarlarına çatdıra bilməzdir. Və dəhliz yaradıldı. Beləliklə, Xəzər dənizi, Qara dəniz, Aralıq dənizi əməkdaşlıq formatı formalaşmışdır və Xəzər dənizini Aralıq dənizi ilə birləşdirən Bakı-Tbilisi-Ceyhan bugün uğurla fəaliyyət göstərir və başqa ölkələrə də xidmət göstərir. Dəhliz formalaşandan sonra əlbəttə ki, Azərbaycan öz tranzit rolunu oynamağa başlamışdır və bugün biz qeyd edə bilərik ki, artıq Azərbaycan öz coğrafi vəziyyətindən və logistika imkanlarından tam şəkildə istifadə edir. Azərbaycan Xəzər sahilinin şərq hissəsində yerləşən istehsalçılara da öz xidmətlərini göstərir və Azərbaycan üzərindən keçən neft və neft məhsullarının həcmi ildən ilə artmaqdadır. Və Azərbaycan etibarlı tranzit ölkəsidir və hesab edirəm ki, son 20 il ərzində neft-qaz sənayesində qazandığımız ən böyük uğurlardan biri də ondan ibarətdir ki, biz etibarlı tərəfdaşdır, bizim sözümüz imzamız qədər dəyərlidir və verdiyimiz sözə biz həmişə sadiq qalmışıq. Beləliklə, Azərbaycan neft-qaz sənayesinə qoyulan sərmayə, yaradılmış gözəl investisiya iqlimi, xarici investorların sərmayələrinin qorunması və güclü siyasi iradə və qurulan gözəl beynəlxalq əməkdaşlıq bugünkü reallıqları mümkün etmişdir. Və bugün bizim imkanlarımız nəinki ölkə daxilində məsələlərin həlli üçün, eyni zamanda regionda və geniş mənada bölgədə neft-qaz siyasətinin müəyyən edilməsində də öz rolunu oynayır və Azərbaycan getdikcə öz imkanlarını əlbəttə ki, genişləndirəcəkdir.
Hesap ederim ki bizim neft siyasetimizin önemli əlaməti ondan ibarətdir ki, biz həmişə çalışırıq ki, istehsalçıların tranzit ölkələrin və istehlakçıların maraqlarını bir-biri ilə bağlayaq ki, burada heç bir ziddiyyət olmasın və burada hər tərəf ancaq fayda götürsün. Və hesab edirəm ki, buna biz nail ola bilmişik. Digər əlamət ondan ibarətdir ki, biz öz neft və qaz imkanlarımızdan hansısa başqa məqsədlər üçün heç vaxt istifadə etməmişik və sadəcə olaraq öz resurslarımızı dünya bazarlarına və regional bazarlara çıxarmaqla əməkdaşlığı dərinləşdirmişik və gözəl bir əməkdaşlıq mühiti bugün var və getdikcə bu əməkdaşlıq mühitinin coğrafiyası da genişlənir. Çünki növbəti illərdə biz yeni tərəfdaşlarla uzun müddətli əməkdaşlığa başlayacağıq. Azərbaycan dünyada neft ölkəsi kimi tanınır. Bildiyiniz kimi ilk neft dünyada Azərbaycanda hasil edilmişdir və dəniz yataqlarından da ilk neft məhz Azərbaycanda neft daşlarında çıxarılmışdır. Və dünyada neft ölkəsi kimi tanınır və bugün Azərbaycanın neft ölkəsi kimi şöhrəti tam şəkildə bərpa edilib və əvvəlki illərdən daha da çox özünü bürüzə verir. Ancaq bugün Azərbaycan dünyada və Avropada daha çox qaz hasil edən ölkə kimi tanınır və bugün təbii qaz ölkələrin enerji təhlükəsizliyini təmin edən əsas amildir. Və hər bir ölkənin enerji təhlükəsizliyi bugün bilavasitə ölkələrin milli təhlükəsizliklə bağlıdır. Bu iki faktoru bir-birindən ayırmaq mümkün deyil. Və əlbəttə ki, 96-cı ildə əsrin kontraktını imzalamasından cəmi 2 il sonra Şahdəniz qaz yatağının işlənməsi ilə bağlı imzalanan kontrakt bugün əlbəttə ki, xüsusi məna daşıyır. O illərdə də biz bilirdik ki, Azərbaycanın zəngin qaz yataqları vardır və məhz Şahdəniz qaz yatağının işlənməsi bunu təsdiq elədi. Şahdəniz qaz yatağı dünyanın ən böyük qaz yataqlarından biridir və bizim qaz potensialımızın ən azı 50%-ni təşkil edir. Özlüyündə böyük yataqdır, ancaq bizim digər böyük qaz yataqlarımız var. Son illərdə uğurlu kəşfiyyat işləri nəticəsində Ümid və Absiron qaz yataqları aşkarlanıb və Şahdəniz, Ümid, Absiron və digər yataqlarda olan qaz ehtiyatlarımız ən azı 2,5 trilyon kubmetrə bərabərdir. Bu da həm Azərbaycanın, həm də ki Avropanın uzun müddət ərzində enerji təhlükəsizliyinin təmin edilməsi üçün öz rolunu oynayacaq. Və şadam ki, artıq bu istiqamətdə də çox vacib addımlar atılmışdır. 2007-ci ildə Bakı-Tbilisi-Ərzurum qaz kəməri istifadə verilmişdir və artıq 7 ildir ki, Azərbaycan öz qazını dünya bazarlarına, daha doğrusu regional bazarlara çıxarır və bizim neft-qaz kəmərlərimizin çox şahəli vəziyyətdə fəaliyyət göstərməsi bu sahədə diversifikasiyanı tam şəkildə təmin edir. Çünki bizim 7 neft-qaz kəmərlərimiz var ki, bu da bütün istiqamətlər üzrə bizim resurslarımızı nəql edir. Və əlbəttə ki, biz yeni bazarlara çıxmalıyıq, çünki bizdə olan böyük qaz potensialı ancaq regional bazarla məhdudlaşa bilməz. Bizim üçün böyük bazarlar lazımdır və o bazarlarda da Azərbaycan qazına tələbat var və biz son illər ərzində bu məsələlər üzərində çox ciddi işləmişik və Cənub qaz dəhlizinin bugün reallaşması böyük dərəcədə Şahdəniz yatağının işlənməsindən asılıdır. Və sevinci hal ondan ibarətdir ki, Şahdəniz qaz yatağının işlənməsi ilə bağlı bütün məsələlər öz həllini tapıb. Şahdəniz 2
layihəsinə start verilib. O vaxta qədər TANAP layihəsi imzalanıb və beləliklə bizim qarşımızda hal-hazırda heç bir maniyyə yoxdur. Ancaq biz yaxşı xatırlayırıq ki, uzun illər ərzində Azərbaycan qazını Avropaya nəql etmək üçün danışıqlar gedirdi, söhbətlər aparılırdı, müxtəlif konferanslar təşkil edilirdi, simpozyumlar. Ancaq əfsuslar olsun ki, onların real nəticələri olmamışdır. Və sadəcə olaraq ildən ilə deməli, müşahidə olunan müzakirələr, bəyanatlar, amma ortalıqda bir şey yox idi. Biz də istəyirdik ki, bu layihə reallaşsın, çünki bizim bütün həyata keçirdiyimiz layihələr vaxtı-vaxtında və hətta vaxtından əvvəl reallaşır. Ona görə biz heç vaxt imkan verə bilməzdik ki, Cənub Qaz layihəsi gözəl bir layihə kimi, bir ideya kimi qalsın. Ona görə həlledici anlarda biz bütün məsuliyyəti öz üzərimizə götürmüşdük və yeni layihənin icrası ilə bağlı öz təkliflərimizi vermişik. Bu layihəyə adı da biz vermişik, TANAP, Trans Anadolu Qaz Kəməri və bu layihənin reallaşması üçün biz çox böyük səylər göstərmişik. Və nəticə itibarilə 2012-ci ildə müqavilə bağlandı, Azərbaycan və Türkiyə arasında müqavilə bağlandı və bugün TANAP layihəsi artıq reallıqdır. TANAP layihəsinin həyata keçirilməsi üçün artıq praktiki işlər başlamışdır. Və bu layihəyə diqqət artmaqdadır. Mən çox şadam ki, bizim tərəfdaşımız BP şirkəti də TANAP-ın səhmlərinə sahib olubdur. Və beləliklə, bu böyük beynəlxalq layihə Cənub Qaz dəhlizinin reallaşmasına öz həlledici təsirini göstərəcəkdir. Və əlbəttə ki, biz fikirləşə bilərdik ki, TANAP layihəsinin icrası ilə bağlı biz bütün məsələləri həll eləmişik. Neft hasilatı sabitdir, ixrac imkanları genişdir, qaz deməli, bazarına da biz çıxmışıq. Ancaq biz çalışırıq ki, maksimum dərəcədə beynəlxalq əməkdaşlığı genişləndirək və Avropanın enerji təhlükəsizliyinin təmin edilməsi üçün öz dəstəyimizi verək. Və bu məqsədlə keçən il Trans-Adriatik qaz kəmərinin reallaşması üçün bütün məsələlər öz həllini tapdı və beləliklə Bakıdan Avropaya qədər, İtaliyaya qədər yeni böyük qaz kəməri tikiləcəkdir. TAP layihəsini də əməkdaşlığın yeni formatına gətirib çıxarır. Burada əlbəttə ki, bütün ölkələr arasında çox ciddi koordinasiya işləri aparılmalıdır. Çünki bu günə qədər biz bütün layihələri əsasən 3 ölkə arasında həll eləmişik. Azərbaycan, Gürcüstan, Türkiyə. Bugün isə bir neçə Avropa ölkəsi bizim layihələrimizə qoşulur və əlbəttə ki, bu ölkələr arasındakı qarşılıqlı inam, koordinasiya və birgə fəaliyyət bu layihələrin uğurlu reallaşmasına gətirib çıxaracaqdır. Əminəm ki, belə də olacaq, çünki bizim böyük təcrübəmiz var, artıq bir neçə kəmər tikilibdir və ümid edirəm ki, beynəlxalq əməkdaşlıq nəticəsində vaxtı-vaxtında bu layihədə öz həllini tapacaq və beləliklə Avropa üçün yeni qaz mənbəyi təmin ediləcəkdir. Onu da qeyd etməliyəm ki, TANAP və TAP layihələri Avropaya yeni mənbədən qazı gətirəcək. Bu sadəcə olaraq yeni marşrut deyil, bu yeni marşrutdur və yeni mənbədir. Və bu layihənin xüsusiyyəti məhz ondan ibarətdir. Və əlbəttə ki, layihənin həcmi də çox böyükdür. İlkin hesablamalara görə 45 milyard dollar vəsait nəzərdə tutulubdur. Azərbaycan da öz maliyyə imkanlarını ortaya qoyur. Hər halda TANAP layihəsində səhmlərin böyük hissəsi Azərbaycana məxsusdur. Yəni, biz ən böyük investoruq. TAP layihəsində, Şahdənizdə də biz iştirak edirik. Yəni ki, Azərbaycan həm siyasi iradəni ortaya qoyur, öz düşünülmüş neft strategiyasını
hayata geçirir. Aynı zamanda öz maliye resurslarını da temin edir. Ve maliye resurslarının menbeyi de yine de neft sanayisi olmuştur. Ve burada Cenab Wood qeyd etdiyi kimi bizim en büyük uğurlarımızdan biri ondan ibarətdir ki, elde edilmiş gelirler halkın rifah halının yaxşılaşmasına, infrastruktur layihələrinin icrasına ve ülkemizin inkişafına yöneldilmiştir. Ve bizim vəsaitimiz artır, ildən ilə artır ve şeffaflık bizim için en büyük prioritettir. Eğer şeffaflık temin edilmeseydi, biz bu kadar vəsaiti yığa bilməzdik. Ve bugün neft-qaz sektorunda şeffaflık ve hasilat sənayesinde şeffaflık layihələrində Azerbaycan'ın iştirakı bize imkan verir ki, biz büyük maliyyə resurslara sahip olmuşuq ve onlardan biz səmərəli şekilde istifadə edirik. Həm ölkə daxilində həllini gözləyən layihələrə, insanların sosial rifahının yaxşılaşmasına ve global layihələrə, Şahdəniz 2 kimi, TANAP, TAP kimi layihələrə biz öz vəsaitimizi təmin edirik. Ve bu layihələr Azərbaycanın gücünü daha da artıracaq. Çünkü bugün Azərbaycan elbette ki süratli inkişaf eden ülkedir. Ancak Şahdəniz 2 layihəsi bundan sonra uzun müddətli, dayanıqlı inkişafımızı təmin edəcəkdir. Milyardlarla dollar investisiya qoyulacaq. Yüzlərlə, bəlkə də minlərlə yeni Azərbaycan şirkəti kontrakt alacaq, yani podratçı kimi çalışacaq. Bu öz növbəsində 10 minlərlə yeni iş yerlərinin açılmasına gətirib çıxaracaq və ölkəmizin qeyri-neft sektoru inkişaf edəcək. Çünki tikinti, quraşdırma, infrastruktura layihələrində qeyri-neft sektorunun inkişafı təmin ediləcəkdir. Bizim də əsas məqsədimiz bundan ibarətdir ki, biz qeyri-neft sektorumuzu inkişaf etdirək və son illərin nəticələri bunu göstərir. Hər il ən azı 9-10% Azərbaycanın qeyri-neft sektoru artır və beləliklə ölkə iqtisadiyyatının şahləndirilməsi təmin edilir. Və əlbəttə ki, bizim bugün iqtisadi vəziyyətimizin əsas təməli 94-cü ildə qoyulmuşdur. Bunu biz unutmamalıyıq və yadda saxlamalıyıq. Bütün bizim uğurlarımızın başlangıcı məhz 94-cü ildə əsrin kontraktının imzalanmasından sonra və bu sərginin təşkil edilməsindən sonra başlamışdır. Biz isə bu vəziyyətdən çox böyük səmərə ilə istifadə etdik. Biz neft kapitalını insan kapitalına çevirdik. Bugün Azərbaycan tərəfindən qoyulan investisiyalar ölkəmizin ümumi inkişafını təmin edir. Təhsilə qoyulan investisiyalar, müasir texnologiyalara, kosmik sənayeyə, digər sahələrə qoyulan sərmayə ölkəmizi gələcəyə aparır. Bizim maliyyə vəziyyətimiz çox sabitdir. İqtisadi islahatlar baxımından Azərbaycan son illər ərzində uğurlu yol keçmişdir. Bizim xarici borcumuz ümumi daxili məhsulun 8%-ni təşkil edir. İşsizlik 5% səviyyəsindədir. Valyuta ehtiyatlarımız ümumi daxili məhsulun 70%-ni təşkil edir. Ölkəmizin rəqabət qabiliyyətliyi artır və Davos Ümumdünya İqtisadi Forumunun hesablamalarına görə rəqabət qabiliyyətliyə görə Azərbaycan iqtisadiyyatı dünyada 39-cu yerdədir. Bütün bunlara biz islahatların aparılması ilə nail ola bilmişik. Ancaq əgər neft faktoru olmasaydı, bizim zəngin yataqlarımız, resurslarımız olmasaydı və onlardan səmərəli şəkildə istifadə etməsəydik, buna nail olmaq üçün çox vaxt lazım olacaqdır. Ona görə biz keçmişə böyük hörmətlə yanaşırıq, bizim dostlarımızın, tərəfdaşlarımızın fəaliyyətini yüksək qiymətləndiririk, həm xarici neft şirkətlərinin fəaliyyətini, həm bu sərgini təşkil edənlərin. Bu bizim ümumi uğurumuza gətirib çıxardı və bunun nəticəsidir ki, bugün sərgidə 400-dən artıq şirkət iştirak edir. Mən əminəm ki, növbəti sərgidə biz yeni uğurlardan danışacağıq. Çünki keçən il sərgidə
biz görüşende hele Şahdeniz 2 son investisiya kararı kabul edilmemişti. Yani bu son 7-8 ay ərzində baş vermişdir. Eminim ki, gələn ilin iyun ayında biz yeni uğurlar haqqında danışacağıq. Sərgiyə böyük uğurlar arzulayıram. Bütün qonaqlara bir də xoş gəlmişsiniz deyirəm. Sağ olun.